qələm aldım ki yazım. Fürsəti ver ya Rəbbim, xanıma layiq olan xidməti ver ya Rəbbim. Acizəm, vəsfinə sən qüdrəti ver ya Rəbbim. Yazmayım şeirimi şeirə təbə xatir nə olar? Təbi ver şeiri yazım Zeynəbə xatir nə olar? O xanımdan ki yazım adı dildə əzbərdir, o xanımdan ki yazım tək özünə bənzərdir, o xanımdan ki yazım böyükdü dağdan dərdi, dərdi qəmdən də böyük imanı var Allahına. O xanım sadiq olub kərbi bəlanın şahına. O xanım şiir xuda ziynətidir, Zeynəbdir. O xanım Fatimənin ismətidir, Zeynəbdir. O Hüseynin, Həsənin qeyrətidir, Zeynəbdir. Bazı tək hər iki qardaşına tacdır Zeynəb, cəmi qeyrətlilərin başına tacdır Zeynəb. O Əbəlfəzl ağanın yarəsinə məlhəmdir, cəddi aləmlərə rəhmət Rəsul-i Əkrəmdir. O cəsarətdə, sücaətdə ayrı aləmdir. Oxudum tarixi hər yerdə başın dik gördüm, o deyib Kərbəlada təkcə gözəllik gördüm. Yezid öz hiləsi ilə haqqa qoşun göndərdi, Hüseyin etirazı ilə bəşərə dərs verdi. Susmadı Zeynəb-i Kübra, düzü düz göstərdi, zalımın zülmünü aşkar elədi aləmdə, Kərbəla mahiyyətin car elədi aləmdə. Hər kim ki haqqı tapar, zalim onu qorxutmaz, çəksə də dərdi bəla batili yoldaş tutmaz. Biz də haqq yolçusuyuq, bizləri qəm sarsıtmaz, çünki qəmdən qocalan Zeynəbin aşiqlərik, səbri ilə ucalan Zeynəbin aşiqlərik. Bu yolu dərk eləsə hər kişi, hər bir qadın, əzən olmaz zülümlə məncə Adəm övladın. Zeynəbin dəftərinə yazılsa Vasif adın, qəbul etsə xuda bu Zeynəbə yazılan şeiri, ölüm anında görərsən sənə vardır xeyri. Qəbul etsə xuda bu Zeynəbə yazılan şeiri, ölüm anında görərsən sənə vardır xeyri.